Birləşmiş Ştatların keçmiş prezidenti Donald Trump 2024-cü ildə keçiriləcək prezident seçkilərində iştirak edərək qalib gəlmək niyyətindən növbəti dəfə eyham vurub. Sosial şəbəkələrdə siyasətçinin golf oynayarkən çəkilmiş videosu yayılıb. Onun üzərində seçki qabağı kampaniyasının şuarı olan Make America Great Again yazılmış papaq və soyadı yazılmış köynək giydiyi diqqətdən yayınmayıb. Trump topu qazona qoyarkən kadr arxasında televiziyada ilk ABŞ-ın 45-ci prezidenti sözləri səslənir.